Xoş gördük dostlar. Bu günləri mən sizə Xırdalan şəhərinin ən gözəl elitli yerində 3 otaqlı həyət evimizi çəkib təqdim eləyirəm. Xudmanı belə həyəti var. Bax bu cür həyəti var. Burada kürsüsünü də görürsünüz. 5 daş kürsüdədir. Bütün kommunalları mövcuddur. Burada bu, nədir aparatı bu? Su aparatıdır. Nəysə yadımdan çıxdı. Kombi xəttləri çəkilib. Pitiminutka, hə, pitiminutkası da var onun. Görürsünüz, bax burada pitiminutkası da var. Pəncərələrin qarşısı hamısı açıldı. Qoşa daşla tikilib, köhnə tikilidir. Buradan girəndə sanitar qovşağıdır. Bütün aksesuarları var. Ev yaşayışlı evdir. Sadəcə olaraq əşyasız satılır. Əşyasız satışa qoyulur. Bura zal hissəsidir. Zaldan yataq otaqlarına paylanır. Burada da mətbəx hissəsidir. Divardan da görünür qoşa daşlığı. Bax bu da onun qoşa daş olmağını isbat eləyir. Əşyasız satılır. Ev hazırda satışdadır. Bura bir yataq otağıdır. Bütün pəncərələrin yenə izah edirəm, qarşısı açıqdır. Burada yataq otağıdır. Yataq otağında olan əşyalar görürsünüz. Yəni yığıb satışa görə inşallah satışda hamısını yığıb gedəcək. Yəni. İstilik sistemləri kombi xəttləridir. Qiymət 50 min manat. Yəni endirim olunacaq. Real alıcı olarsa endirim olunacaq. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun. Yerləşmə yeri də Xırdalan şəhəri 2 və 9 sayılı məktəbin tam yaxınlığındadır.